Aziz ve değerli izleyiciler, kanala abone olup ve videonu like edip paylaşmağı sizden xahiş edirik. Xahiş edirik. Sen bugünə bax. Bugünə mərkəzlən. Bugünə çox ötəri yanaşma. Bugün sənin əlindəki sərmayədir. Vəzifəvizi tapdınız, təyin etdiniz, neynəməlisən, bildin? Bəli, bildim. Bismillah. Daha Allah deyiş və başla. Əgər tapa bilməmişsən, məşvərət elə. Soruş dostlarına, necə eləyək? Onlarla da məşvərət elə dönür. Qərara gəldin, Allaha sığın addım vad. Quran belə buyurur. Və şavirhum fil əmri, fə izə əzəmdə fətəvəkkəl ələ Allah. Məşvərət elə. Öyrən, bilmirsən də bəzi şeylər. Öyrəndin, bəli öyrəndim. Ya Allah, indi neyinə? İndi daha addım at, hərəkət elə, amma Allaha sığınaraq. Allah Allah deyərək. Bu da bir məsələ. Üçüncü insanı məyus edən amil. Ki, buna da diqqətlə qulaq asın ki, bu da həyatda baş verən amillərdən və mühüm amillərdən biridir. O da nədir? İnsan necə məyus olur? Baxın, insanı məyus edən amillərdən biri özümüz üçün ki, bir vəzifələr təyin edirik. Boynumuza düşən məsuliyyəti götürmək istəyirik o ərəfədə. İş gözümüzdə olduqca böyük görsənməyə başlayır. Gözümüzdə böyüyür. Bu bir məsələdir. Məsələn, universitetə girməlisən ikinci qrupa. Deyilə, filan dərsləri oxumalısın, filan dərslikləri oxumalısın. Bu. Baxırsan, ay Allah, bu kimdə oxuyur? Hə? Bəzi tələbələr özümü tutur. Bu qədər dərsi kim oxuyacaq? İş özündən artıq böyüməyə başlayır. Yaxud, bir peşəni öyrənmək istəyirsən, gedirsən, birinci usta ilə yaxınlaşırsan, danışırsan, və yaxud kimdənsən. O da sənə izah verməyə çalışır. O da izah verəndən sonra baxırsan, ay Allah, bu kimdir ki? Əş, məyus olur. Bu kim eləyəcək? Ruhdan düşür. İngilis dilini öyrənməlisən bir işə girmək üçün. Məsələn, deyirlər, bunun qramatikası biraz çətindir, tutaq ki, bu belədir, o elədir, sözlər əzbərləməlisən, belə. Yox, yox, mən nidir, bağladı, çıxdı, getdi. Bir dənə kitab versən, gəl oxu. Baxır, gör, 400 səhifə. Məsələn, Allah, götürmə, çıxın. Bu bizim psixologiyamız, bəşərin psixologiyası. İşə belə baxır, ondan sonra neyinir, qaçmaq istəyir. Mən deyərdim, biraz fikrimizi dəyişək. Necə? İşə bütöv baxanda biraz məyus oluruq, amma işi böləndə, məsələn, mən tutaq ki, universitetə daxil olmalıyam, bu dərsləri oxumalıyam, bir il vaxtım var, bu işi bölürəm, günə neçə saat ayırmalıyam, 3 saat. 3 saat çətindir axı mənim üçün, misal, 4 saat, 24 saatin 4 saat. İşi böləndə. Kompleks bir yerə yığıb baxmayanda asanlaşır. Elə ki, böldün, daha doğrusu kompleks baxanda çətinləşir. Elə ki, böldün, asanlaşmağa başlayır. Yəni, çətin bir şey deyilmiş. Mən böyütmüşəm. Əl-ələ salam belə buyurur. Tətina əşyau nəstəksiruha izə cəmənaha və nəstəqilluha izə qısəmnaha. İşlən ki, üzləşirik, birbaşa ki, özünə baxırıq, çətinləşir və qəlizləşir. Elə ki, bölürük, asanlaşır. Əllə salam, mübarək cümləsin. İş kiçilməyə başlayır. Mən tövsiyə edirəm sizə. İşi kiçildir. O böyük işi, o cürlə ki, gözünüzdə böyüyüb, ay Allah, bunu mən necə eləyəcəm? Mən kiçiltməyə çalışım. Neynəməlisən gün ərzində, misal üçün? Təyin etdin, bəli təyin etdin. İndi nə qədər vaxt ayırmalısan? Vaxtları böldün, bəli böldün. Sistematik şəkildə, nizamlı şəkildə, özü o proqram cız və hərəkət elə. Çətini qədəm qoymaqdır. Mən sizə bunu qətiyyətlə deyirəm, həqiqətən belədir ki, ağır işlər ki, vara götürürük boynumuza. Onun yükü daşımaq üçün ilk birinci addım atmaqdır.
Elə ki, birinci addımı atırsan, görsən iş get-gedə yüngülləşmək istəyir. Sanki özü yüngülləşməyə başlayır. Yoxsa Diyanı belə hey işə kənardan baxsan, bunu kim eləyəcək, ay Allah, bunu kim eləyəcək? Daha da qəlizləşir. Özümüz öz işimizi qəlizləşdirməyək. Təqdimat çox mühüm məsələdir. Zehnin necə təqdim edirsən işi? Bütöv göstərəndə sanki qorxur. Kiçildirsən onu, baxır, deyir, yox, bunu eləməyə nə var ki? Bunu eləyəcəm, sonra bunu eləyəcəm, ondan sonra bunu eləyəcəm. Bir gün eləməyəcəm ki bunu, bir ilə eləyəcəm bunu. İşin özünə uyğun bölürsən, ilə bölürsən, onda rahatlaşır. Bu, Ələn Əleyhisselamın bizə tövsiyəsidir. Amma ikinci mərhələ nədir? Böldüz işi, bəli, böldüz. Hədisdə var ki, o da Əleyhisselamdandır. Bugün sabah eləmə, başla. Hədis belədir. La təqul qəd, ov bədə qəd. Sabah başlayaram, ov bədə qəd. Düzsün başlayaram. Yox, belə eləməyəm. Böldün, bəli, böldün. Bugün başla. Get işin üstünə. İş səni görüb, asılsa qorxub çəkiləcək arxaya. O, xüsusiyyətidir. Çünki sənə ruhun əzəmətlidir. O, sənin qabağında əriməyə başlayacaq. Buz necə əriyir o cümlə. Yoxsa əks təqdirdə? Yox. Hələ sabah-sabah getdi. Bir dənə sizə xahiş edirəm izləyicilərə də. Görün, bugün sabah deyə-deyə nə qədər işləyə saxlamışsınız, hələ eləməmişsiniz. Məsələn, Quran öyrənmək lazımdır. Bugün öyrənirəm, sabah öyrənirəm. Bugün öyrənirəm, sabah öyrənirəm. Neçə yaşın var? 30. Hələ bugün sabahdasan, maşallah. Halbuki o nə lazım idi? Həsusunda bir 20 gün vaxt alacaq. Qəza namazlar bugün. Bugün qılaram, sabah qılaram. Bugün qılaram, neçə ildir qılmırsan? Qalır. Filan kitabı oxumalısan, qoymursan kitabxanada. Bəlkə də bir 5 ildə o qalıb kitabxanada. Oxumursan, ver kimsə oxusun, həyifdir. Sabah, bugün, sabah. Elə deyil. Ələl-əssalam demişkən. Fəla təqul qədən. Demə sabah, bugün. Etdinsə etdin, etmədinsə qaldı. Üçüncü məsələ nədir? Baxın, elə ki, işləri böldüz, sistemləşdirdüz, bir nizamlı proqram cızdüz, start verdüz, Allahın da kömək istəndi, inşallah. Allah təxəyyül aləmində yaşayanlara kömək eləmir, riyallıqda iş görənlərə kömək edir. Təxəyyül aləmində görsən planlar cızır, bir də elə ölüm mələk gəlir, o cürdən aparır, çıxır, yedir. Ona nə kömək edir, Allah? O təxəyyülü ki, gerçəkləşdirməyə çalışırsan, addım atırsan, ha, orada yardım gəlməyə başlayır. Özəlik isə yardım niyə gəlsin ki? Niyə kömək eləsinlər sən? Özdə bir dənə söz deyim sizə, hədəfiz böyük olanda kömək çox alır. Onu qətiyyətlə deyim sizə. Sənə böyük hədəfin var. İlahi yardım da çox alır. İlahi yardımları çoxaltmaq, azaltmaq qalıb sizə bizə. Allah nə qədər kömək eləsin sənə mənə. Böyük bir işin qulpundan tutduğun, Allah çox kömək eləyəcək. Xırda bir işə də o qədər bəsumdur. Böyük iş quranda neyin elə çox pul yatırırlar da. Da kiçik iş qurursan, bir dənə balaca bir yaratçısın, məsələn, bu adam deyək, məsələn, sənə niyə versin filan qədər, 1 milyon. Xırda iş görəcək. Böyük görsən onunla. Allah da qurban olum Allaha belədir. Biz böyük xidmətlərə can atanda Allahın yardımları çoxalır. Bir dənə sübut deyim sizə, azaldın xidmətlərinizi, yardımlar da azalacaq. Can atırsan çox köməkdir. Həqiqətən belədir, Allah şahid olsun. Can atırsan çox köməkdir. Hətta can atdığından artıq köməkdir. Hədisdir bu, məsumlardan deyir, qədrur rəcul ələ qədr himmətihi. İnsanın dəyəri hədəfində, niyyətində, himmətindədir. Arxası izən belə buyurur, hədisdir bu, ələ qədr niyyə təqonul ətiyyə. Hədəfin və niyyətin qədəri Allah sənə əta eləyəcək. Tutumun qədəri əta gəlir. İlahi yardım gəlir. İmam Səccad demişkən, İnnəllaha yuhibbu məaliyəl umur. Allah sevir kimi? Allah sevir kimi? O kəsləri ki, böyük hədəflər üçün yaşayırlar.
böyük məqsədlər üçün yaşayırlar, cılız hədəflər üçün yaşamırlar. Allah onları sevir. Baxın, bu da üçüncü mərhələ. İlk nə oldu? İşi böldük. İki nə oldu? Başladıq. Üç nə oldu? Allahın yardımları gəlir. Amma burada bir nüans var, o da budur. Mənəviyyatda olmaq çox mühüm faktordur. Dərs oxuyanlar, həm kitab oxuyanlar, hər hansı bir peşənin sahibi olanlar. Mənəviyyat çox mühümdür. Mənəviyyatınız iş üzə təhsil edir. Hazreti İbrahim məsələn daşı daş üstünə qoyub Kəbə evini tikir. Nə deyir? Təqəbbəl minnə. Allah məndən bunu qəbul elə. Usta da bir işi görəndə deyir təqəbbəl minnə. Allah məndən qəbul elə. Allah xatirat da batsın. Bəs olur bizim iş qarışır. Adamın vaxtı da gedir. Adamın vaxtı da gedir. Özü narahat olur. Niyə belədir? Bəli. İnsan mənəviyyatlı olduqca o mənəviyyat işlərinə təsiri var. Özün qorumalıdır. Günahlardan maksimum çəkinmək bizim işlərimizə təsiri var. Bəzi insanlar elə bilir ki, namaza başlayacağım, sonra günahları tərk edəcəm. Sən namaza başladın, başlamadın, günahları tərk elə ki, onlar sənin işinə də təsiri var, oxumağa da təsiri var. Bir tane maraqlı bir hədis deyim Peyğəmbərimizdən, əziz Peyğəmbərimizdən sizə. Buyurur, bir insanın dilini iffəti geçsə. Dilin iffəti nədir? Aydındır. Dilindən nalayiq sözlər çıxsa. Nə baş verər? Üç dənə bir bəlası var. Hədis belədir. Fəmən fəhuşə ələ əxeyhil muslim. Kim dilini iffətini itirə? Nə baş verəcək? Nəzəəllah minhu bərəkətən bərəkətə rizqihi. Allah ruzisinin bərəkətini götürər. Dilin iffəti getdiyi təqdirdə Allah ruzunun bərəkətini götürür. İki nədir? Vəkkələhu ilə nəfsih. Həmən şəxsi öz başına bıraxar. Deyər, özünü özbə çağıra qıl. Allah uzaq eləsin ki, Allah bizi öz başımıza bıraxsın, valla. Deyirsən, özün qal. Taqətimiz yoxdur bizim. Məsələn, deyir, amma belə Allah uzaq eləsin. Özün bil, get xutbəbi yazda. Mən sənə kömək eləməyəcəm, biz bu xutbəni yaza bilərik, danışa bilərik. Yazsaq nə olacaq, danışsaq nə olacaq, nə bərəkəti olacaq. Allah bizdən uzaq eləsin bu haləti. Deyə ged, öz işi gör, mən neynirəm sən. Mən neynirəm, çox maraqlı hədisdir ya. İşində ol, mən səndən yoxam. Elə bir Allah deyir, mən səndən yoxam. Allah uzaq eləsin. O sözü Peyğəmbərimiz dualarına deyirdi. Allahümme la təkilni ilə nəfsi tərəfətə eyn, Allahım. Nə olar, mənim bir göz qırpımı boş bıraxma. Zaten böyük bəlalar bir göz qırpımında görsən baş verir. Bir anlıq məsuliyyətsizlik böyük bir bəlalara səbəb olur. Çox qəribədir. Görsən, məsələn, maşını sürür, 150 ilə məsələn. Bir dənə, məsələn, telefona baxmağı ilə bir an nə baş verir? Bir də bir gözünü açan gün artıq hər şey çıxdı. Bir qəza içində bir ailə öldü dünyasında işdi. İnanın mənə ki, bu bir misaldır. Bir göz qırpımı Allah bizdən gözünü çəksə, çəkdiyi təqdirdə. Böyük bəlalar bizə üst tutar və məhv olarıq. Hətta bəzi vaxtlar elə bir bəlalar ki, bir ömür özümüzə gələ bilmərik. Üçüncü nədir? Allah buyurur ki, وَأَفْسَدَ عَلَيْهِ مَعِيشَتَهُ Peyğəmbər buyurur. Buyurur, o dilin iffətin itməsinin amillərindənsə vurduğu zərbələrdən biri də budur ki, həyatı sıxıcı və boğucu olar. Həyat sıxıcı və boğucu. Allah uzaq eləsin. Yəni, sıxıcı, boğucu həyatda nə mütahil eləmək olur, nə düşünmək olur, nə fikirləşmək olur. Nə yaşamaq olur? Heç nə eləyə bilmirsən? Nə iş qura bilirsən? Nə bu, belədir. Nə kitab oxuya bilirsən, sıxılırsan. Ona görə bugünkü çıxışımı əsasən də, bax, bu çıxış ki, mən sizə dedim, insanı məyus edən amillərdən biri üzləşdiyimiz o iş və yaxud məsuliyyət təyin etdiyimiz o xidmət gözümüzdə olduqca böyüməyə başlayır. Maksimumda ətrafımız gəlir, böyüdür. O, bunu necə eləyirsən, bunu necə eləyirsən, iş özü böyüməyə başlayır. Necə eləyək? İşi bölün,
hissələrə, qisimlərə və planın uzun. Birinci bunu eləyəcəm, ikinci bunu eləyəcəm, üçüncü bunu eləyəcəm. Bu planı cızandan sonra addımı atın. Ondan sonra ilahi yardımlar gələcək və eyniyle də mənəviyyat şərtdir. Və belə olduğu təqdirdə ümitsizlik sizi tərk edib çıxıb gedəcək. Çünki bu da son sözüm, uğur gətirir addım belə. Birincidə ki siz bölmüsüz işi qismlərə, birinci qismi başladınız, artıq ikinciyə addım rahatlaşır. Üçə addım daha çox rahatlaşır. Belə-belə addım və addım hədəfə tərəf hərəkət edirsən və nəticə etibarilə uğur qazanırsan. Bu bizim bugünkü çıxışımız ki, ümitsizliyin səbəblərindən və amillərindən birini danışdım və çıxış yolunu sizlərə danışdım ki, inşallah dua edin. Axşam yenə də sizin huzurunuzda olun. Allahın inayəti ilə, yardımı ilə. Elhamdülillah, Rabbil Aləmin.